5 il ərzində 1700 məktəb və mən özümü prezidentə, prezidentliyə digər namizədlərə tuturam, müxalifət qüvvələrinə tutub deyirəm, sizin bu uğurun qarşısına çıxara biləcəyiniz hər hansı bir sözünüz, hər hansı bir işiniz, əməliniz varmı? Dövlət əmlakının talan edilməsi adi hala çevrilib. Biz bunu etiraf etməliyik və onu da etiraf etməliyik ki, bu sahədə bizim indiyə qədər gördüklərimiz tədbirlər kifayət qədər səmərəli olmuyor.